bizim davranışlarımızı, emosiyalarımızı, xarakterimizi, düşüncələrimizin yaranmasında beyində gedən biokimyəvi maddələrin əhəmiyyətli rolu var. Bu biokimyəvi maddələr hansılardır? Dopamindir, serotonindir, tutaq ki, adrenalindir, noradrenalin daha doğrusu, asetilxolin, glutamin və s. Və bu biokimyəvi maddələrdir. Bu biokimyəvi maddələrin konsentrasiyası nə dərəcədə işləməsi bizim atamızdan və anamızdan aldığımız genlərdən asılıdır. Və bu bizim temperament tipimizi müəyyənləşdirir. Çılğın ola bilərik, emosional ola bilərik, əksinə soyuqqanlı və təmkinli ola bilərik. Və s. bu həmin o biokimyəvi maddələrin konsentrasiyasına asılıdır. Və bu da atamızdan, anamızdan aldığımız genlərlə müəyyən olunur. Misal üçün deyim, məsəl üçün RS3 334 adlı bir gen var. Bu gen vazopressin adlanan bir zülovun sintezinə cavab verir. Əgər genetik olaraq bu vazopressin aktivdirsə, dominantdırsa bu gen, vazopressin çoxdursa, belə adamlar sədaqətli adamlardır. Vətəninə də sədaqətlidir, dostuna da sədaqətlidir, sevgilisinə də sədaqətlidir. Əgər bu gen passivdirsə, vazopressin kifayət qədər beyində fəaliyyət göstərmirsə, bu adam xəyanətkardır. Vətəninə də xəyanətlidir, dostuna da xəyanətlidir, sevgilisinə də xəyanətlidir. Yəni, bu genetik olaraq bu belə qurulubdur. Bu belə. Amma xarici mühit amillərinin təsiri əhəmiyyətlidir. Mən faizlərlə isəm, haradasa 70% genetikdir, haradasa 20% xarici mühit amillərinin bizə olan təsiridir, haradasa 10% biz ana bətnində olarkən anamızın keçirdiyi xəstəliklər və 2 yaşımıza qədər olan dövrdə özümüzün keçirdiyi xəstəliklərin bizim gələcəkdə davranış tipimizə təsiri var. Tutaq ki, mən emosional tipəm, çılğın bir tipəm, amma mən oxumuşam, məni valideynlərim istiqamətləndirdilər elmə, təhsilə, mən oxuyub qurtarmışam, artıq haradasa bir nüfuzlu bir adama çevrilmişəmsə, artıq çılğınlıq eləmək istəyirəm, qışqırmaq istəyirəm, emosional, amma o qazandığım nə məni stop edir, olmaz, olmaz sənin müəyyən mövqeyim var, müəyyən statusum var və bu statusda olmaz. Bir növ senzora yaradır. Senzora yaradır. Ona görə də istənilən halda oxumaq, kitab oxumağa bərdiş eləmək, intellektin yüksəlməsi insanı gələcəkdə uğura və gələcəkdə daha normal, adekvat davranış formasına gətirib çıxar.